ailəsinin ocağında, gözəl məclislərdə tozlə görüşür. Yəni, burada elə qiymətli insanlara eləşim ki, mən əksəriyyətini tanıram, az çəkməyə ehtiyac yoxdur. Hamımız bu günləri gəlmişik ki, Vüqar Axundovu, gözəl oğlan təbrik eləməyə, Allah Vüqarı xoşbəxt eləsin. Mən onun əmlərinə, daylarına, qardaşına, yeznə, babiyə xüsusi çox mübarə edirəm, dostlarını salamlayıram. Allah Allah, Musul Şəhəmin canını sağ eləsin, Asakalada xüsusi xoş gəlin dirəm, çünki onların gəlişi mənim də ürəyim qəlim oxşadır. Allah məclisdə eləşən bütün Asakallara evlat toyu nəsib eləsin və onların hər birinin adından Axundov Vüqar Loğman oğlunu ürəkdən təbrik eləyəm, çox mübarəkdir, çox mübarəkdir. İstəyirəm ki, sözü verək kiram qardaşımıza. Gözəl bir musiqi cələngi ifa eləsin, feyziyəb olaq, yəni. Bu musiqiçilər başımızın, Azərbaycanın hər bir məkanını təmsil edir. Yəni, burada hər bir ocaqdan, hər bir ailədən, bütün Azərbaycanımızdan demək olar ki, süfrəmizdə, toyumuzda, məclisimizdə, şadlığımızda gözəl insanlar əyləşiblər. Bakının 32 kəndi 11 rayonu var, 17 də qəsəbə yaranıb yenidən, sağ olsunlar, eşq olsun. Qoy bu gözəl toyumuzun sevinci hamımızın ailəsinə, şadlıq Qarabağımıza qələbə bəxş edəsin. Allah Teala süfrəmizdə sevinən mən, çünki daxili qoşunların tərkibində döyüşmüşəm Qarabağla. Bunu görəm ki, burada Şallah var Qarabağla, fərq yox, amma Azərbaycanlı yox. Onlar da bir alqış yavaş olsun, Qarabağımızdan belə qusun səsi gəlsin. Sevirik həqiq mənada. Yani idmançılar var bu gözəl məclisdə, onlar da bir alqış yavaş, Azərbaycanımız bir üstündə idmançılarla fərq edilməmişə. Və sözü verək İkram qardaşımıza. İkram, Afşaran rayonunda Xırdalan qəsəbəsi var, yəni İkram Xırdalan. Sevinək hər an, yaşasın bütün Azərbaycan. İkram, buyur əsəm.
Thank you.